Qarabağ bölgəsində müsadirə edilmiş döyüş texnikası, eləcə də silah və sursatın son siyahısı açıqlanıb. Bu barədə RTV-yə Müdafiə Nazirliyindən məlumat verilib. Sentyabrın 30-u saat 18-ə olan məlumata görə siyahı aşağıdakı kimidir. Atıcı silahlar 2525 ədəd. Qumbar atanlar 224 ədəd. Top və haubitsalar 53 ədəd. Mina atanlar 63 ədəd. Tank əleyhinə silahlar 54 ədəd. Hava hücumundan müdafiə silahları 135 ədəd. Zirehli texnika 22 ədəd. Avtomobil texnikası 174 ədəd. Qoşqular 21 ədəd. Yardımcı texnika 9 ədəd. Raketlər 1685 ədəd. Top və haubitsa mərmiləri 4956 ədəd. Zenit və top mərmiləri 2627 ədəd. Minaatan mərmiləri 12305 ədəd. Qumbaralar 5419 ədəd. Əl qumbaraları 3036 ədəd. Patronlar 1976068 ədəd. Digər sursatlar 5751 ədəd. Optik cihazlar 280 ədəd. Digər cihazlar 37 ədəd. Fərdi təchizat vasitələri 997 ədəd. Müxtəlif silahların qurğuları 15 ədəd. Digər təchizat vasitələri 2260 ədəd.